Azərbaycan-Ermənistan sərhədində Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsinin qurulması ölkəmizin suveren hüququ və ərazi bütövlüyümüzün təmin olunmasının ifadəsidir. Fransanın Avropa və Xarici İşlər Naziri Ketrin Kalonanı qəbul edən Prezident İlham Əliyev deyib ki, vətən müharibəsindən sonra Ermənistan öz üzərinə düşən öhdəliklərini yerinə yetirmir. Naxçıvanla dəhlizin yaradılmasına imkan vermir, öz qoşunlarını Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisində lərindən çıxarmır və Laçın dəhlizindən suyu istifadə edərək Qarabağa silah-sursat və digər hərbi təyinatlı məhsullar daşıyır. Katrin Kolonna Fransanın Azərbaycanda və ümumiyyətlə Cənubi Qafqaz regionunda sülhün, iqtisadi və sosial inkişafın mövcud olmasını istədiyinə diqqət çəkib. Qonaq Fransanın iki tərəfli əlaqələrə, eyni zamanda Avropa İttifaqı çərçivəsində əlaqələrə böyük önəm verdiyini bildirib. Prezident İlham Əliyev Azərbaycan-Fransa əlaqələrinin perspektivləri ilə bağlı geniş fikir mübadiləsi aparılmasının zəruriliyinə diqqət çəkərək səfərin münasibətlərin yol xəritəsinin tərtib edilməsi baxımından önəmli olduğunu bildirib.